Mənəviyyatın öldüyü, maddiyyətin tuğuyan etdiyi, ağılların hissiyatlarla ovsunlandığı bir dünyada hər kəsin bildiyi həqiqətlərə və dəyişilməz əsaslara şək qapılar açılmışdır. Çirkin ateizm dalğaları İslam aləminin qapılarını döyməyə başlamışdır. Müslüman gəncləri hədəfə alaraq köhnə aldadıcı sualını təkrarlayır. Allah varma Onun varlığı və onun yaratdıqları üzərində hökmdarlığına baxmayaraq, o, varlığını parlaq şəkildə göstərmiş və varlığını açıqlamışdır. Şərhi ayələr və köhnü möcüzələr onun varlığına ən açıq dəlillərlə gəlmişdir. Hər bir insanın ruhunda mövcud olan fitri möhtaclıq onun varlığına kifayət qədər dəlildir. Bu fitri möhtaclıq insanın uca Allah'a üz tutmağı və ona dua etməyi vacib bildiyimiz sühbətlərdə vəsnaqlarda ondan yardım istəməsində açıq-açıq görünür. Uca Allah buyurur: Sizə dənizdə bir fəlakət üz verdiyi zaman ondan başqa tapındıqlarınız sizdən uzaqlaşar. O sizi xilas edib quruya çıxartdıqda isə üz döndərirsiniz. Həqiqətən insan nankordur. Necə ki sağlam ağıl Açıq-aydın bəyan edir ki, hər məxluqun xaliqi, hər hadisənin yaradıcısı olmalıdır. Xaliksiz məxluq, yaradıcısız da hadisə yoxdur. Uca Allah buyurur: "Bəlkə onlar öz-özünə yaranıblar, yaxud onlar yaradanlardır, yoxsa onlar göyləri və yeri yaradıblar?" Xeyr, onlar qətiyyən inanmırlar. Burada 2 ehtimal var. Ya bu gözəl, nizamlı yaradılış yaradıcısızdır, bu məntiqi cəhətdən mümkün deyil. Ya da məxluqat özləri özlərini və göyləri və yeri yaradanlardır. Bu daha da imkansızdır. Bunu heç kəs iddia etməyib. Bəlli oldu ki, bu kainatın bir yaradıcısı və mövcudu var. O uca və noksansız Allahdır. Kim semaya, onun genişliyinə və ordakı günəşə, aya, ulduzlara və planetlərə nəzər salsa, bu böyük astronomiyada onların hərəkətinin qanuna uyğunluğuna və axının düzgünlüyünə gecə ilə gündüzün bir-birini təqib etdiyi yer haqqında müxtəlif həyatların olduğu və bir su ilə suvarılan amma forma Ölçü və rəng baxımından fərqlənən heyvan və bitki cinslərini düşünsə, dənizlərə və onun heyrətə salan dalğalarına və orada olan möcüzəli canlılara nəzər salsa, bütün bunlardan o Yaradanın varlığına və onun qüdrətinə əmin olar. Çünki o nöqsansız Allahdır. O gündüzü sürətlə təqib edən gecə ilə örtüb bürüyür. Günəşi, ayı və ulduzları öz əmrinə tabe edən də odur. Əslində yaratmaq da, əmr etmək də buna məxsusdur. Aləmlərin Rəbbi Allah nə qədər xeyr xahdır. Hər qəlbin nəbzi, hər canlının təbiəti, hissin subutu, ağlın dəlilləri bu kainatın böyük hikmətli yaradıcısının varlığına və bu kainatı idarə etməsinə dəlalet edir. Allaha necə asilik edilir, inatçı onu necə inkar edir? Allaha dəlil var hər, hər hərəkətdə. Ona dəlil vardır hər sükunətdə hər bir şeydə nişanəsi var onun dəlildir onun tək olduğunun